Hello, my friends. Let me introduce my musicians, Elnur Mikayilov, Kamancha, and tarp play, Ibrahim Babayev, and percussion, Kamran Kerimov, bass percussion, Yusuf Azizov, and play Palaban, Rafael Askarov, and me, Gochag Askarov. Thank you.
aşığın yar deyip iller boyun alan olmuş. Aşığın yar deyip iller boyun alan olmuş. Asit hanım çürürey çeşmesi yalgan olmuş. Şerbeti Binnen mene lütfeylemedi Şerbeti Lelile binnen mene lütfeylemedi Suzluğumdan ciğerim O tutup el çağım olmuş İçmeye Qələm qılma məzəmmət bu qədər xubilərə Bir qələm qılma məzəmmət bu qədər xubilərə Hansı aşiqdir ki, onun dərdinə dərman
Bahar